Təhsil Nazirliyinin təşkilatçılığı ilə Lənkəranda Bakı Dövlət Universiteti 100 tarix və gələcəyin tandemi mövzusunda ilk Novruz mühazirəsi keçirilib. Tədbirdə Təhsil Nazirliyinin müavini Məhəbbət Vəliyeva və tanımış elm adamları iştirak edib. Mühazirə iştirakçıları əvvəlcə Lənkəran Dövlət Universitetinin 2 saylı tədris korpusunda 160 yerli tələbə yataxanası və tələbə korpusunun tikintisi ilə tanış olub, ərazidə Bakı Dövlət Universitetinin 100 illik yubileyi münasibəti ilə 100 ağac əkdilər. Tədbir Lənkəran Dövlət Universitetinin akt zalında mühazirələrlə davam etdirildi. Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva çıxış edərək, Naziri tərəfindən keçirilən Novruz mühazirələrinin əhəmiyyətini qeyd etdi. Son illərdə təhsilin inkişafına göstərilən dövlət qayğısından təhsil verənlərin keyfiyyətinin yüksəldilməsi, onların bilik və bacarıqlarının inkişaf etdirilməsi istiqamətində həyata keçirilən layihələrdən danışdı. Təhsilin cəmiyyətin bünövrəsi olduğunu deyən nazir müavini tərəqqi və inkişafın məhz bu bünövrədən başladığına diqqət çəkib. Məhəbbət Vəliyeva qeyd etdi ki, şagirdlərin azərbaycançılıq məfkurəsinə sadiqlik, vətənpərvərlik ruhunda tərbiyə edilməsi hər bir təhsil işçisinin ümdə vəzifəsi olmalıdır. Daha sonra tarix elmləri doktoru professor Anar İskəndərovun təqdimatında Bakı Dövlət Universiteti 100 Tarix və Gələcəyin Tandemi adlı Novruz mühazirəsi dinlənildi. Mühazirəçi bildirdi ki, bu il Azərbaycanın təhsil tarixində önəmli yer tutan Bakı Dövlət Universitetinin 100 yaşı tamam olur. 100 illik tarixi dövründə təhsil ocağını 174.500 tələbə bitirib. Onların 4.200-ə qədəri əcnəbilərdi. Bu bir daha sübut edir ki, Azərbaycanda Bakı Dövlət Universiteti məzununun işləmədiyi dövlət qurumu yoxdur. Biz Təhsil Nazirliyi olaraq eyni zamanda bu həftə ərzində Cənub bölgəsində yerləşən məktəblərdə səfərdə olmuşuq və səfərin əsas məqsədi Lənkəranda, Lerikdə, Yardımlıda, Masallıda, Cəlilabadda fəaliyyət göstərən məktəblərimizin ümumi təhsil səviyyəsini müəyyənləşdirməkdir, təhsil məsələlərini müzakirə etməkdir, tədris prosesini izləməkdir. O cümlədən müəllimlərin təhsil sahəsində aparılan islahatlara münasibəti, onların fikirləri, onların təklifləri ilə bağlı fikir mübadiləsi aparmaqdır. Tədbirdə universitetin professor müəllim heyəti, rayonun ümum təhsil məktəblərinin rəhbərləri, təhsil ekspertləri və media nümayəndələri iştirak edirdi. Sonda Lənkəran Dövlət Universitetinin tələbə müəllim heyətinin Novruz mühazirələri haqqında fikirləri dinlədi. Suallar cavablandırıldı. Təhsil Nazirliyi Novruz mühazirələrini 2016-cı ildən etibarən keçirir. Mühazirələrdə millət vəkilləri, tanınmış alimlər, beynəlxalq və yerli təhsil ekspertləri tərəfindən Azərbaycanın tarixi, elmi, mədəniyyəti və təhsil üzrə müxtəlif məsələlər ictimaiyyətə çatdırılır. Pərvanə Əliyeva, Tural Kərimov, İlviz Nəsirli, Lənkəran.